Yevgeniya Syomina və Aleksey Krasnov 2 uşağı ilə birlikdə yaşadıkları 2 otaqlı evi 6 il əvvəl xarici kreditlə alıblar. Rusiya rublunun dəyərinin itməsi ilə onlar bayram mövsümü üçün maliyyə planlarını bir də gözdən keçirməli olublar. Bukvalnə dünən realni sideli s jennoy. Elə dünən həyat yoldaşımla oturub yeni il hədiyyələrini necə alacağımız barədə danışırdıq. Bəlkə də biz heç nə almamalıyıq. Ailə büdcəmizi nəzərdən keçirdikdən sonra biz başa düşdük ki, bizim ev üçün ipoteka ödənişimiz 2 dəfə, bəlkə də daha çox artıb. Bu ailəni daha ağır günlər qorxudur. Aleksey bankda işləyir və Rusiyanın bank sistemindəki böhran səbəbindən işini itirməsindən qorxur. İndi i̇şte artıq bir neçə dəfə ixtisarlar olub və deyənlərə görə 1-2 aya yenə olacaq. Biz qeyri-stabilliyi hiss edirik və bunun ailəmizə necə təsir edəcəyi məlum deyil. Какая традиция на нашей семье непонятно. Lakin bu ailə bir şeyi bilir, evlərini satmayacaqlarını. Çünki evlərin bazar dəyəri çox aşağıdır. Biz üçüncü uşaq da istəyirdik, lakin bizim buna imkanımız çatmaz. Biz buradan köçə də bilmirik, çünki ipoteka buna imkan vermir. Rusiya Federasiyasının sabiq maliyyə naziri Aleksey Kudrin bazar ertəsi daha biz xəbərlərlə çıxış edib. İlk dəfə zə Putinın və Medvedevin hakimiyyətdə olduğu dövrdən bəri adi insanların gəlirləri azalır və gələn ildə azalacaq. Cənab Kudrin deyib ki, gələn il Rusiyaya idxal 40% azalacaq və bu inşaat və investisiya layihələrinə güclü təsir edəcək. O, Ukraynadakı böhrana görə qoyulan sanksiyaların Moskvanın iqtisadiyyatı gücləndirmə planlarını alt üst edə biləcəyini bildirir. Rusiya rəsmiləri ölkədəki maliyyə böhranına görə Qərbi günahlandırır. Lakin bəzi təhlilçilər sanksiyalar qaldırılsa belə, qarşıdan gələn 3 il Rusiya iqtisadiyyatının çətin vəziyyətdə olacağını deyirlər. The fundamental reason for the decline in the ruble is the Rublun qiymətdən düşməsinin əsas səbəbi neft qiymətlərinin aşağı düşməsidir. Neft və qazın ixracı Rusiya iqtisadiyatına böyük təsir göstərir uh they essentially underpin uh the balance of payments of Russia the ability of Russia to import Rusiya tənzimləyiciləri iflasdan xilas olmaq üçün pərakəndə bankına 540 milyon dollarlıq kredit verib Son həftələrdə Rusiya banklarından pullarını çıxaranların sayı artıb lakin müştərilər pulların çıxarılmasında çətinliklərlə üzləşdiklərindən şikayətlənir Mərkəzi bank səlâm faizlərini 10.17% qaldırsa da, rublun stabilliyini qorumaq çətin görünür. Vaşinqtondan nədinə calqızı Amerikanın səsi.